Kertenc aleyhine terevez. Pomidor ən dadlı tərəvəzlərdən biridir. Pomidorun vətəni Latin Amerikasıdır. Maraqlıdır ki, əvvəllər pomidor dekorativ bitki kimi becərilirdi. Pomidorun gülləri varlı insanların bağlarını bəzəyirdi. Pomidor qidada istifadə olunmurdu. Bu tərəvəz çox zəhərli sayılırdı. Bir rəvayətə görə, orta əsrlərdə bir kralın aşbazı kralı öldürmək məqsədi ilə onun yeməyinə kiçik miqdarda pomidor əlavə edib. Kral yeməyi yeyib və təbii ki, sağ qalıb. Aşbaz isə qorxu və heyecandan xəstələnib və ölüb. Təxminən 18-ci əsrdən başlayaraq, pomidor Avropada qidada istifadə olunmağa başlandı. Pomidor bir çox faydalı maddələrlə zəngindir. Pomidorun tərkibində orqanik turşular, A, B2, B6, niasin, nadir K vitamini, yod, magneziyum, dəmir, kalium, kalsiyum, marqanz, sink kimi minerallar var. Pomidorun tərkibində çox güclü antioksidant likopin var ki, bu maddə xərçəng əleyhinə təsirinə malikdir. Araşdırmalar nəticəsində sübut olunub ki, pomidorların daim qəbulu kişilərdə prostat xərçənginin riskini azaldı. Bundan əlavə, pomidor digər növ xəstəliklərdən, o cümlədən mədəaltı vəzi, süd vəziləri, ağciyər xərçəngi, profilaktikası sayılır. Elə hesab olunur ki, pomidorun tərkibində olan maddələr hətta əmələ gəlmiş xərçəng hüceyrələrini məhv edir. Sübut olunub ki, likopinçi pomidorlardan deyil, pişmiş, pörtlənmiş pomidorlardan daha yaxşı mənimsəlinir. Kaliumla zəngin olan pomidor, ürək-damar xəstəlikləri zamanı çox xeyirlidir. B qrupu vitaminlərlə zəngin olan pomidor, sinir sisteminin vəziyyətinə yaxşı təsir edir. Antidepressant xüsusiyyətlərə malikdir. Pomidorun tərkibində fitonsit maddələr var. Bu maddələrin sayəsində pomidorun iltihab və bakteriyalar əleyhinə xüsusiyyətləri var. Pomidor həmçinin yodla zəngindir. Bu səbəbdən bu tərəvəz qalxanvarı vəzinin fəaliyyətinə çox müsbət təsir edir. Az kalorili pomidor arıqlamaq məqsədi ilə tutulan pərhizlərdə istifadə oluna bilər. Nəzərinizə çatdıraq ki, pomidorun bütün bu faydalı xüsusiyyətlərlə faydalanmaq üçün ekoloji təmiz şəraitdə becərilmiş məhsul seçmək lazımdır. Bütün bu faydalı xüsusiyyətlərlə yanaşı, pomidor bəzi xəstəliklər və pozulmalar zamanı insana ziyan gətirə bilər. Belə ki, pomidor yüksək allergik xüsusiyyətlərə malikdir və bu səbəbdən allergiyadan əziyyət çəkən insanlar bu tərəvəzdən su istifadə etməməlidir. Pomidorun tərkibində çoxlu miqdarda turşəng turşusu var ki, bu səbəbdən tərəvəz böyrək xəstəlikləri, öd daşı xəstəliyi və bəzi dayaq hərəkçi xəstəliklər zamanı əks göstəriş sayılır. Əgər böyrəklərdə oksalat və ya fosfat daşları varsa, pomidorların daim qəbulu onların daha da böyüməsinə səbəb olacaq.